Bakıda mərasim evlərindən birinin tavanı çöküb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisə bugün saat 12:45 radələrində paytaxtın Yasamal rayonu Müşfiq küçəsində yerləşən mərasim evində baş verib. Mərasim evində tavanın çökməsi ilə bağlı polisə məlumat daxil olub və hadisə ilə əlaqədar polis əməkdaşları əraziyə cəlb ediliblər. Ərazi mühafizəyə götürülməklə təhlükəsizlik tədbirləri görülüb. Xəsarət alan 2 nəfər təxliyə edilib. Страшно.